Əməkdaşımız Elvira Səfərli hal-hazırda mütəxəssis Tahirə xanım Məmmədovanın yanında olmalıdır və 3 mart Vəhşi Təbiətin Mühafizəsi günü ilə bağlı heyvanlara göstərilən qayğıdan danışacaq bizim üçün. Sabahınız xeyir olsun. Elvira, səni və qonağına Tərənə xanımı da salamlayırıq. Səslərə baxın, quşların səsi gəlir. Salam, sabahınız xeyir. Bəli, bugün dünyada Vəhşi Təbiət günü kimi qeyd olunur. Amma biz sizə bugün evdə saxlanılan canlılardan danışacağıq. Çünki evdə ev heyvanları saxlayan insanların sayı çoxluq təşkil edir. Və əlbəttə ki, o insanların nəzərinə çatdırmaq lazımdır ki, onların baxımı necə həyata keçirməlidir. Məhz bu haqda elə bu iş üstə mütəxəssis olan Tahirə xanım bugün bizə məlumat verəcək. Sabahınız xeyir olsun. Tahirə xanım, sizə daha çox hansı heyvanlar üçün yaxınlaşırlar, hansı heyvanlara daha çox üstünlük verilir? Əsas üstünlük ev tutuquşularına, yəni dalğalı tutuquşulara verilir. Baxın, sadə dalğalı papuqaylar, bunlar daha çox tələb olunan quşlardır. Və bir də balaca amadinlərdir, bülbüllərdir. Onlara da ehtiyac çoxdur, tələbat da çoxdur. Yəni bunları ev şəraitində saxlamaq daha rahatdır deyə bunlara tələbat istək daha çoxdur. Bir də burada gördüyüm qədərilə şirin balaca hamsterlər var. Aha. Hamsterləri də uşaqlar multfilmlərdən görürlər, tanıyırlar, bəyənirlər və valideynlərindən onu istəyirlər, sahibləmək üçün də bizə müraciət edirlər. Çox şirindirlər, həqiqətən. Balıqlar daha çox tələb olunur. İstəklər arasında balıqların da yeri çoxdur. Bəs bunları alan insanlara evdə baxımını necə həyata keçirmələr, nə məsləhət görərdiniz? Birinci onu məsləhət görərdim ki, bu çox məsuliyyətli bir işdir. Yəni, heyvan götürmək istəyən, sahibləmək istəyən qayğı, sevgi və zəhmət çəkməlidir. Buna görə də düşünməlidir, məsuliyyət daşımalıdır bu iş üçün və çox cavabdeh məsuliyyətli iş olduğu üçün, yəni, məsuliyyətli olmalıdır heyvan. Bunları, yəni, qayğı və sevgi görməyəndə bu heyvanlar həqiqətən tələf olurlar. Ona görə də çox qayğıya, diqqətə ehtiyacları var. Təşəkkür edirik, Tahirə xanım, minnətdarıq. Bəli, əziz izləyicilərimiz, özünüz də eşitdiyiniz kimi, əgər özünüzə ev heyvanı almaq istəyirsinizsə, mütləq şəkildə ona baxımı da yaxşı bilməlisiniz. Və biz də bugün sizə bu haqda məlumat verdik. Bizdən bu qədər, söz sizdədir. Sağ ol, Elvira, təşəkkür edirəm. Həqiqətən də o quşların səsini eşitdik, bir anda özümüzü təbiət qoynunda hiss etdik, amma qaydırıq reallığa hal-hazırda səhər çağı studiyasındayıq və nə yaxşı ki, əməkdaşlarımızın sayəsində bu fərqli mövzulara yer ayıra bilirik proqramımızda.